Dəyərli dostlar, əziz xanımlar, 17 nömrəli Uşaq Musiqi Məktəbində düzənlədiyi virtual konsert proqramında xoş gördük sizi. Qadınların günüdür bu gün. Qadınlara sevgi günü, saygı günü. Siz bizə tək həyat vermədiniz. Siz bizə həyatı necə şərəflə yaşamağı da öyrətdiniz. Bugünkü konsert proqramını da sizin şərəfiniz. İndi isə dostlarımız Mürvət Əli və Əli öz təbriklərini sizə yetirəcəklər. Thank you.
Siz acılar, qismətiniz xoş
tapşırırıq ona. Çünki o anadır, anadır ana. Thank you.
Bayramınız mübarək!